Qardaş, çox sağ ol, sən məni ölümdən xilas elədin. Mənə çox sağ ol deməyə ehtiyac yoxdur. Sən Allaha şükür elə. Bundan da pis ölüm ola bilərdi. Nə Allaha şükür, bundan nə pis ölüm ola bilərdi ki? Ölüm ölümdür də. Bundan pis ölüm, məsələn, mənim dostumu akula yeyib. Sən deyirsən mənlə məzələnirsən, e? Xəzərdə akula var, akula adam yeyir. Niyə yemir ki? Olanda olur da hadisədir. Hamının başına gələ bilər. Ha, sən cana az nağıl danış da, akula yeyib, balina yeyib. O necə olur, e? Nağıl, hə? İnanmırsansa, cənnətə düşəndə onun necə olduğunu dostumdan soruşaram. Bəlkə heç dostun cənnətə düşməyib. Onda cəhənnəmdə sən soruşarsan.